Aleyküm selam ve rahmetullahi ve berekat. Eğer emek veyahut da maaş kartında maaş inen zamanı istifadeçi çekmese ve subut olunsa ki bu çekmediği bir halda həmin pul sələmdə veyahut da başka halal olmayan bir yolda istifadə olunacaq, onda o zaman istifadeçiyə veyahut da əməkdara vacibdir ki maaş inenlə bir çeksin ki hətta onun maaşı Allah'ın razı qalmadığı yerdə işlənməsin deyə. Məsələ nəyə qayıdır? Bu məsələnin dəqiq olub olmamağını. Əgər məsələ dəqiqdirsə ki, banka onu haram şeylərdə istifadə edir, əgər çəkməsə, onda o zaman çəkməsi vacibdir. O dövrdə qardaş, sahabə olub, namaz qılmayan belə birisi tanınmayıb əslində. Hətta deyək ki, belə bir şey olub bu. O dövrdə Məkkə dönəmində iki toplum insan var idi. Müşriklər və müsəlmanlar. Mədinə dönəmində 3 qrup insan var idi. Müslümanlar, münafıqlar və müşriklər. Yəni, eşitməmişəm ki, mən bir nəfər sahaba ola, amma özdə namaz qılmayam. Allahu aləm. Təyin olunan uzlamalar, qardaş, təxminən o dövrdə saat yox idi. O dövrdə gələn vaxtlara görə təxmini saat təyin olunur. Ona görə uzlama ilə getməyi üstünlük veririk, uzlama ilə. Təbii ki, 3-4 dəqiqə, 5 dəqiqə fərq olsa burada problem yoxdur. Əzan olmayan yerlərdə, harada ki əzan olmur, səhradasan və s. yerlərdə. Amma əzan olan yerlərdə əzandan qabaq namaz qılsan icazəli deyil. Əzan olmayan yerdə 3-4 dəqiqə uzlama ilə fərq olsa yenə zərəli yoxdur. Amma 10 dəqiqə, 15 dəqiqə olsa ehtiyata təzdən qılmağın yaxşıdır. Qardaş, bu qəribə fətvadır. Mən bilmirəm belə bir şey kimsə deyibdir. Allahu aləm. Ki, yəni bir adam küfür şirk eləyəndə ona hüccət qaldırılmamış təkfir olunmur. Amma bir adam sahabiyi söydüsə, onu hüccətsiz təkfir eləmək olar. Belə bir şey də mən eşitməmişəm, qardaş. Hüccət hər bir şeydə var. Hüccət qaldırmamış təkfir olunmur. Əsli, İslamı sabit olan adamın. Bu qəribə şeydir. Yəni, bir adam deyir ki, məsələ, şirk qoşanda, küfr eləndə, şirk eləndə ona hüccət lazımdır, amma sahabiyə söydüsə biz onu təkfir edirik hüccətsiz. Mən belə şey eşitməmişəm, yəni sələfdən. Bütün günü vaxtımı qruplarda keçmək də düz fikir deyil. Və yaxud da mən heç bir qrupda iştirak eləmirəm, sadəcə kitab oxuyuram da düz deyil. Çünki baxır ki, qrupda nə ilə məşğul olsan. Əsas məsələ budur. Məsələ, bu dəqiqə eşitsəm ki, mən Şeyx Salih Əl-Fovzan qrupu var. Salih Əl-Fovzanın qrupuna girərəm nəyə görə? Çünki qarşılaşdığım, başa düşmədiyim məsələ ola bilər. Hal-hazırda bilmək istədiyim məsələ ola bilər ki, hansı ki təxirə salmaq olmaz. Onları tez öyrənərəm. Qruplarda faydalar var. Amma bu o demək deyil ki, sən kitablardan üz çevirməlisən. Ən salamatı odur ki, məsələ ola bilər, əlində kitab var. Amma bilmək istədiyin məsələ o kitabda yoxdur. Ola bilsin, kitabı oxuyursan, məsələ var ki, anlamırsan. Və qruplar özü nemətdir ki, məsələ belə anlarda nəyisə soruşub öyrənə bilirsən. Məsələ budur ki, nə qrupa belə deyək, baş qoşub kitabı unutmursan, nə kitaba baş qoşub qrupu unutmursan. Və qrup əgər faydalıdırsa, istifadə edirsən. Məsələ qrupda varsan, yox deyil. Qrupda rolun nədir, ondan gedir. Məsələ budur. Ona görə harada xeyir var, fayda var dinin üçün, onun istifadə edə bilərsən. Qardaş soruşur ki, yağış yağarkən dua etməyin əsli varmı? Belə bir şey sünnədə varmı? Yağış yağarkən gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmlə ki, dua eləyib. Ayşə radiyallahu anhədən gəlir. Hədis Buxarədədir. Peyğəmbər sallallahu aleyhi və səlləm yağış yağarkən belə dua eləyərdi ki, Allahümme sayyibnə nəfiyan. Ey Allahım, faydalı yağış endir. Və həmçinin gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yağış yağanda özünü istadarmış. Yəni, yağışın suyunu bədəninə toxundurarmış. Necə ki, Ənəs ibn-i Məlik ilə gəlir, deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmlə bir gün yola çıxmışdıq və yağış yağdı. Peyğəmbər sallallahu aleyhi və səlləm paltarını yıxşırdı və yaxud da paltarını biraz, elə bil ki, bədənini açdı və Peyğəmbər sallallahu aleyhi və səlləmin paltarına, yəni bədəninə yağış istatdı, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin. Və həmçinin gəlmişdir Peyğəmbər sallallahu aleyhi və səlləmlə hədisdə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, iki vaxtı olunan dua geri qaytarılmır. Əzandan sonra və yağış yağarkən. Hədisi İmam Ad-Dabarani Mu'acəmül Kəbir kitabında gətirir və Şeyx Albani Rahməhullah Cəmi'ə Sahih kitabında hədisin səhih olduğunu deyir.
Beləliklə bu başa düşülür ki, yağış yağarkən dua etmək duanın qəbul olunmasına ümid olunan zamanlardan biridir. Və bunun sünnədə əsli var və yaxşı olar ki, müsəlman bunu tətbiq eləsin. İnsanın məhrəmlərinə qarşı qardaş qısqancılığı zövcəsidir, bacısıdır, qızıdır, anasıdır. O kişinin qeyrətli olmağın əlamətlərindəndir. Əksi təqdirdə insanda nə qədər qısqancılıq az olarsa, bu deməkdir ki, o qədər bu kişidə deyusluq var. Yəni, qeyrətsizlik və nakişlik var. Əsl odur ki, insan məhrəmlərini qısqanmalıdır. Və bu kişinin özəl sifətidir. Əksi təqdirdə, əksər hallarda, xüsusən də o kişi ki, zövcəsini qısqanmır, belə olduğu halda bu ən böyük dəlillərdəndir ki, birincisi o zövcəsini sevmir. İkincisi, o kişidə deyusluq, yəni qıryatsızlıq və qeyri-kişilik əlamətləri var. Üçüncüsü də və ən təhlükəlisi odur ki, adətən belə olanda bu kişinin zövcəsi ona, bəlkə də din zəif olarsa ona xəyanət eləyir. Ona görə qardaşlar, sahabələrin kimdənsə sahabələrdən gəlməyib ki, onlar zövcələrini qısqanmayıblar. Çünki fəzilət sifətləri Peyğəmbər s.ə.v. və onun sahabələrində əsas cəm olurdu. Fəzilət sifətləri və onların ən məşhur sifətlərindən qeyrət, şəcaət, səxavət və fədakarlıq. Və bu, əsasən Peyğəmbər s.ə.v. sahabələrinin ən önəmli sifətlərindən biridir. Ona görə mənim bütün tövsiyələrim və yaxud da tövsiyələrim ən önəmlilərindən biri daima qardaşlara qeyrətli olmaqdır məhrəmlərə qarşı, zövcənə qarşı, qızına, bacına, anana qarşı. Və bu şeydə əsla səhlənkarlıq etməməkdir. Bugünkü gündə qısqancılığın azlığından və yaxud da kişilərdə olan deyusluğun və yaxud da qıryatsızlığın əlamətlərindəndir. Onların zövcələrinin şər'i hicab geyinməmələri, yola çıxarkən üzlərində pudra, pomada çəkmələri, ətirlənib çıxmaları, qadınların dar hicab geyinmələri, bərbəzəkli hicablar geyinmələri, həmçinin qaşlarını almaları, kablokda gəzmələri, haram olan məclislərdə qadınların iştirak etməsi, bunların hamısı kişilərin qeyrətsizliyindən və nakişliyindən ilər gəlir. Çünki gerçəkdən əgər kişidə qeyrət olarsa, əsla icazə verməz zövcəsinə və başqa məhrəmlərinə üzərində məsuliyyət olan bu şeyləri eləsin. Allah var. Bir qardaşın və yaxud da bir şəxsin namazda səhlənkarlıq etməsi və yaxud da namazdan həzz almaması və yaxud da tənbəlliklə qılması, yəni onun namazının batil olmasının səbəblərindən deyil. Sadəcə o insan ona görə bu hala düşüb ki, günahlar o insanın qəlbini qaraldıb. Ona görə tövbəni çoxaltmalıdır, istiğfarı çoxaltmalıdır və fasiqlikdən və günahları tərk eləməlidir ki, hətta həris olsun və yaxud da həzlə namazı qılsın. Qardaş soruşur ki, bir nəfər var, uzun müddət səfərə çıxır, sonra qaydanda arvadı ilə nikah edir, kəbin kəsir və bunu 3 dəfədən artıq eləyib. Bunun əsli varmı? Bu bidətdir, qardaşım. Əgər bir insan bir dəfə kəbin kəsdirsə, sonra 50 ildə səfərə çıxmış olsa, onun zövcəsi onun kəbinində sayılır. Qayıtdıqdan sonra kəbin kəsməyə ehtiyac yoxdur. Bu, rafizlərin uydurduqları bir uydurmadır bu. İnsanın nikahı nə zaman pozulur? Talaqla pozulur sadəcə. Əgər talaq verərsə, boşayarsa, səfər və yaxud da zövcədən aralı qalmaq, hətta 50 il olsa belə, bunlar nikahı kəbini pozmur. Bu bidətdir, bu günahdır bu. Sehir daha ağırdır qardaş vəziyyəti. Yəni, sehir illa cin vasitəsi ilə olur. Amma göz dəymədə cin olmaya bilər. Çünki göz dəymədə bəzən gözdən oxlar çıxır və həmin insana daxil olur və həmin oxlar səbəbi ilə insan xəstələnir. İbn-i Qayyim rəhməhullah bunu belə izah eləyir. Və bu da dəstəmaz suyu ilə, gözü dəymiş adamın dəstəmazının suyu ilə həmin insan yüyündüyü zaman həmin oxlar zədələnir və insan əvvəlki vəziyyəti qayıdır. Və ona görə də sehirdə fərqlidir. Sehirdə illa gərək sehirbaz cinlərlə əlaqədə ola və müəyyən şeylərdə onlardan tələb eləyə və bu şəkildə. Allahu aləm, qardaşım, bu haqda bir səhih dəlil mən eşitməmişəm ki, salam verəndə mələk, namazda, yəni namazdan çıxanda salam verəndə mələklərə salam verirsən
və yaxud da imam salam verəndə cəmaətə salam verir. Mən belə bir şey səhih dəlillə sabit olduğunu eşitməmişəm. Hədisdə gəlir Ayşə radiyallahu anh hədisində ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, namaza təkbirlə başlanılır, təslimlə namazdan çıxılır. Yəni, namazı təkbirlə başlayırsan, salam verməklə namazdan çıxırsan. Yəni, namazdan çıxmaq salam verməklə olur. Sünnədə varid olan budur. Allah və aləm. Hədisdə gəlmir ki, qardaş, yahudlər 72 firqəyə bölünəcəklər, biri cənnətə girəcək. Hədisdə belə şey yoxdur. Hədisdə sadəcə onların parçalanmağı haqqında xəbər var ki, yahudilər 71 firqəyə bölünəcək, xaçpərəstlər 72 firqəyə, müsəlmanlar isə 73 firqəyə. Və müsəlmanlardan Peyğəmbər s.ə.v. müsəlmanları zikr edəndən sonra deyib ki, bu firqələrin biri olacaq cənnətə girən, o da deyir ki, mən və sahabələrim üzərində olanlar. Bu Peyğəmbər s.ə.v.in bəyan etdiyi 73 firqənin biri girəcək cənnətə, qalanı isə cəhənnəmə girəcək və sonu da onlar da yenə cənnətə girəcəklər. Yəni, başlanğıc olaraq girməyəcəklər cənnətə. O da əsli İslama nisbət olan zəlalət firqələridir. Əsli İslama nisbət olur və zəlalət firqələridir. Bir daha təhlidir qısacası. Gedib orada qardaş əzan verib, qılmağın məsciddə daha əfzəldir. Çünki məscid var, deməli, əzan vermək də mümkündür və orada namaz qılan da sənsən və müsəlmandan da tələb olunan məsciddədir namazı qılmaq. Ona görə get orada əzan ver və namazı qıl. Ola bilsin ki, bu əməlin müqabilində Allah Azza və Cəllə kimlərisə hidayət eləyə və sən orada bir xeyr qapısı olasan insanlar üçün. Bəli. Birincisi, qardaş, Kəbədə həc münasibəti ilə kəsilən qurbanlıq məsələsi, bunu böyük bir idarə təşkil eləyir və bunu böyük bir idarə tənzimləyir və bunu həyata keçirirlər. İslam Bankı bu şeyin üzərindədir. Və şək yoxdur ki, qurbanlıq və yaxud da həc münasibəti ilə kəsilən qoyunların kəsilmək üçün xüsusi dövlət yerlər ayırmışdı və orada üç böyük yer var. Orada qoyunlar cəm olunur və hər ölkədən və yaxud da müsəlman ölkələrinin bəzilərindən xüsusi olaraq qoyun kəsən qəssablar gətirdirlər. Hansı ki, onların maaşı var, onlara maaş verilir və onlara eyni zamanda izin verilir ki, müsəlmanlarla bərabər həcc eləsin. Və bundan əlavə də böyük bir kütləvi şəkildə həkimlər gətirirlər yenə xaric müsəlman hökumətlərindən ki, o ətlərə nəzarət etsinlər, tibbi baxımından xəstəlik varmı, xəstəlik yoxdurmu, onu nəzarət eləsinlər və hər kəsilən leşə, hər kəsilən qoyuna xüsusi olaraq həkim gəlib nəzarət eləyir, test eləyir, yoxlayır və sonra müəyyən bir orqan tərəfindən ətlər pakovqalanır, salafanlara salınır və svej olaraq, təzə olaraq kasıb müsəlman ölkələrinə təyyarə vasitəsilə aparılıb dağıtılır. Bu qoyun kəsmə siyasəti belədir. Bundan əlavə də qoyunlara nəzarət olaraq bir çox İslam universitetlərindən müəyyən tələbələr seçirlər ki, qoyunlara nəzarət etsinlər. Qoyunlara nəzarət etsinlər ki, kəsilən qoyunlar şəriətə görə uyğundurmu, yoxsa uyğun deyilmi? Bilirik ki, kəsilmək üçün qoyunlarda şərtlər var. Ayağı, yəni çolaq olmamalıdır, arıq olmamalıdır və yaxud da beynsiz qoyun olmamalıdır və yaxud da əti yeyilməz qədər arıq olmamalıdır, kör olmamalıdır və s. Bunlara şəriət baxımından nəzarət eləyən etibarlı elm tələbələri seçilir müəyyən və müxtəlif universitetlərdən, hansılar ki, onlar da bu orqanda çalışırlar. Bu birinci məsələ. Qaldı başqa yerlər də var, xüsusi yerlər ki, məsələ, hər kəsin, bir adamın məsələ tutaq, 100 qoyunu var. O da qoyunu satışa çıxardır. Ola bilsin ki, məsələ, həmin yerdən gedib qoyunu alasan, sonra gətirib başqa bir yerdə kəsəsən və leşini buraxıb gedəsən. Və bu, onu eləyənin cahilliyinə, onu eləyənin üzərinədir bunun məsuliyyəti. Bunu başqalarına məsuliyyət daşıyır ki,
Ona görə elm əhli deyir ki, gedin İslam bankından alın ki, hər şey qaydasına düşsün. Ət çöldə qalmasın, yer bulanmasın və yaxud da israfçılıq olmasın. Və bəzi adamlar bunu, bu məsləhəti götürmürlər, gedirlər oradan buradan qoyun alıb, gətirib münasibətsiz yerdə, orada burada kəsib, bıraxıb gedirlər. Bu, onu eləyən müsəlman daşıyır bunun məsuliyyətini. O daş atmaq məsələsində də qardaş, İslamda fiqh kitablarında fəsillər var ki, camarata atılan daşı almaq olar mı, almaq olmaz mı? Əlhəmdülillə, elm əhli deyir ki, bəli, o daşı sən pulla ala bilərsən. Madəm ki, zəhmət çəkib yığmırsan, başqası zəhmət çəkib yığırsan, onu ala bilərsən. Amma burada özəl tükanlar, özəl nə bilim, nələr yoxdur ki, daş satsınlar. Elə bir şey yoxdur. Əlhəmdülillə, Məkkə torpaqları səhradır, dağlıqdır, hər tərəfdə daşdır. Və təsəvvür elə ki, bütün daşların hamısını yığsan, noxud qədər daş lazımdır. Yəni, bayram günü sadəcə 7 daş atılır, qalan 3, o birisi növbəti bayram günləri, günə 21 daş atılır. 3 dəfə 21 nə qədər eləyir, qardaş? 63. 63-ün üstədə 7, gəl 70 daş. 70 noxud qədər daşı yığmaq üçün, ümumiyyətlə, özün yığası olsan, maksimum 5 dəqiqə vaxt istəyir, maksimum 10 dəqiqə. Bu, böyük problem deyil ki, həci getsin, bunu oradan-buradan yığsın. Zaten milyonların hamısı özü yığır. Amma bəzilər var, məsələ, uşaqlar ola bilsin, haradasa yığıb gətirib hazır satırlar və bunu da kimsə 1-2 manat verib alırsa, bunda şəriətdə bir problem yoxdur. Və bu, dini kitablarda yazılmışdır, dini kitablarda buna icazə verilmişdir və buna şəriətdə qadağa yoxdur. Amma bu, biznes deyil orada. Müəyyən adamlar ola bilsin ki, özləri bunu eləyə. Hətta adamlar var ki, qocalara daşı yığıb hədiyə elirlər, paylayırlar ki, yəni zəhmət çəkib bunu eləməsinlər. Problem oradadır ki, əgər göz kör olarsa, qardaş, günəş qədər aydın olan şeyi də görmək mümkün. Qunut duası, qardaş, son rəkətin rükudan sonra olur. Rükudan əvvəl də icazə verir bəzi elm əhli, sünnədə bu haqda əsər olduğuna görə. Lakin məşhur odur ki, rükudan sonra, axırıncı rəkətdə rükudan sonra Səmi Allahu limən həmidə deyib qalxırsan və sonra qunut duasını edirsən. Qardaş, əgər bir evdə bir neçə qardaş və onların zövcələri yaşayırlarsa, onlar bir-birlərinin uşaqlarına, zövcələr yəni, süd verirlərsə, təbii ki, səbəb nə olur olsun, istər səbəb olsun, istər səbəb olmasın, əgər 5 dəfə və yaxud daha çox əmizdiribsə, artıq o uşaqlar bir-birlərinə süd bacısı, süd qardaşı sayılır. Necə ki, Ayşə radiyallahu anhənin hədisində gəlmişdir. Qardaşı, hədisdə gəlmişdir, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, vədə tavafını ən sonuncu əməliniz eləyin Məkkədə. Ən son əməl vədə tavaf olmalıdır. Lakin, ola bilsin ki, bir adam gedə, məsələ tutaq deyirlər ki, axşam saat 10-da Məkkədən çıxırıq, qrup rəhbərdir, axşam saat 10-da çıxırıq Məkkədən. Sən gedib 8-də, 9-da tavaf eləyirsən, gəlirsən və o biri adamları gözləyirsən və yaxud da qrupun toplanmağını gözləyirsən. Sən bu arada fürsətdən istifadə edib yata bilərsən. Hətta 5-6 saat o uzansa belə. Problem yoxdur. Bunun ümumiyyətlə həcə zərəli yoxdur. Səssiz namazlarda, qardaş, bütün sözlərin hamısı səssiz deyilir, madəm ki, tək qılırsan. Sadəcə imam təkbirləri və Səmi Allahu limən həmidə və salamı yüksək səslə verir ki, cəmaat namazda olan hərəkətləri bilsin deyə. Amma madəm ki, tək qılırsan, bütün sözlərin hamısı səssiz olur. Rafizlərin arxasında namaz qılmağa icazə verilmir. Və əhlüs-sünnə vəl-cəmaadan, sələf alimlərdən kiminsə icazə verdiyini eşitməmişəm. Çünki etiqaddan da əlavə, dəst namazları batildir. Çünki rafizi əqidəsinə görə, rafizi fiqhinə görə ayaqları yumursan. Halbuki ayaq yumar ki, namazın vaciblərindən, dəst namazın vaciblərindəndir. Və dəst namazı düzgün olmayan insan arxasında necə namaz qılmaq olar? Bu mümkün deyil. Üzü üstə yatmaq məhkuruhdur, bəyənilmir. Hədis var. Peyğəmbər s.ə.v. bir sahabənin elə yatdığını görür. Əli radiyallahu anhuya və yaxud da başqa bir sahabiyyə deyir ki, get onu qaldır və yaxud da çevir. Bu, Allahın sevmədiyi yatışdır.
Yaxud Allahın qəzəbinə gələn yatışdır. Bəzi rivayətlərdə də şeytan yatışıdır kimi gəlib.